üçün buraxılışımız isə davam edir. Dünyada fəlsəfə doktoru elmi dərəcəsi olan adamların hamısı əsl alim deyil. Bunu Bakıda keçirilən təhsilin inkişafı forumunda Elm və Təhsil Naziri Emin Əmrullayev çıxışı zamanı deyib. Biz belə elmi dərəcəsi olanlara siz alim deyilsiniz deməkdən qorxmalı deyilik. Alimin edir elmi tədqiqatı olmalıdır deyə nazir qeyd edib. O bildirib ki, bu aydan başlayaraq 100-dən artıq alimə mükafatlar veriləcək. Onun sözlərinə görə bu hələ başlanğıcdır və davam edəcək. Qeyd edək ki, mükafatlar 700 manatdan 1000 manata dək nəzərdə tutulub.